Peki buyurursunuz, ben Doktor Kazemi ve benim kolektivim Necef Doktor, anestezologum, Teyit Doktor, benim hemkarım ve bütün kolektiv burada teşekkürümü bildirirəm ki, mənə kömək elədilər. Bir incə ve çok səliqəli bir varikosel əməliyyatı həyata keçirdik. Ümid edirəm ki, həmişə inşallah canı sağ olsun. Beləncə problemler olsa, mütləq Doktor Kazemiyə ve SmartMed klinikasına müraciət edin. Çok ince, çok temiz, çok səliqəli ve her cihetten usul rayet olurum ve inşallah Allah köməyiniz olsun, gələ bilərsiniz, xidmət sizə olaraq. Teşekkür.